Mən indi hüquqşünasının tarixi oxumuşam. Tarixi elmlərlə də, müxtəlif dövlətlərin tarixini də maraqlanmışam. Mən hələ elə bir dövlət, elə bir tarix bilmirəm ki, müharibə vəziyyətində olan bir ölkənin hökmdarı olasan, düşmən qarşısında bu qədər aciz, avara, zəmin, öz xalqın qarşısında bu qədər qəddar və zalim olasan. Mən belə bir hökmdar görməmişəm, o elə 20-ci əsrin axırında Azərbaycanda belə olur. Mən hələ elə bir dövlət, elə bir tarix bilmirəm ki, müharibə vəziyyətində olan bir ölkənin hökmdarı olasan, düşmən qarşısında bu qədər aciz, avara, zəmin, öz xalqın qarşısında bu qədər qəddar və zalim olasan. Mən belə bir hökmdar görməmişəm, o elə 20-ci əsrin axırında Azərbaycanda belə olur.